Ölkə daxilində, eləcə də xarici bazarlarda tələbat çox olduğundan Masallıda çiyələk əkinə maraq ildən ilə artır. Bir neçə gündür rayonda növbəti ilin məhsulu üçün əkinə başlanılıb. Əməkdaşımız Pərvanə Əhmədqızı Masallının çiyələk sahələrindən xəbər verir. Masallının Şərəfə kənd sakini Rafət Abbasov uzun illərdir əkinçiliklə məşğuldur. 20 hektardan çox sahədə müxtəlif növ kənd təsərrüfatı məhsulları yetişdirir. Gəlirli olduğundan çiyələk əkininə daha çox üstünlük verir. İndiyədək hər hektardan 40 tona yaxın məhsul götürən təsərrüfat sahibinin hədəfi daha yüksək nəticə əldə etməkdir. Buna görə də əkin materiallarını dəyişib sahələrə yeni sort çiyələk çitilləri bastırır. Bu işin üstün cəhətləri, demək, bunda məhsulları ovr işlərə baxanda yaxşıdır. Çiyələkdə olan şirinlikdir, dayanıqlığı yaxşıdır. Ona görə əsas da bu işlərə üstünlük vermişik. Başqa işlərə baxanda bu işlərdə məhsulları hər ildə, hər bir işlər 800 qramdan 1 kilograma qədər məhsul verə bilir. Bu da hektara 60-70 tona yaxın məhsul deməkdir. Təsərrüfat sahibi Samra çiyələk sortunu seçərkən məhsulun xarici bazarlara çıxışını da nəzərə alıb. Uzaq məsafəyə daşınarkən məhsul keyfiyyətini itirməyəcək. Zəhmətləri hədər getməsin deyə fermer əkini agrotexniki qaydalara riayət etməklə aparır. Əkindən 10 gün əvvəl əraziyə alaq otlarına qarşı herbisit səpir. Əkinimizi əsasən açıq sahələrdə aparırıq, yəni örtülü sahələrdə, açıq sahələrdə aparırıq. Çiyələk çitili də biraz soyuğa dayanıqlı olduğuna görə demək olar ki, bu noyabr aylarına qədər açıq sahələrdən dəriş əldə edə bilirik. Noyabr ayına qədər dəriş əldə edə bilirik və yaxşı qiymətə də sata bilirik. Səmra sort çitillər eyni zamanda digər çitillərə nisbətən daha sıx əkilir. Belə ki, hər hektara digər çitillər 50-60 min getdiyi halda bu çitillər isə hektara 100 min əkilir. Bu, həm məhsuldarlığın artmasına, həm də daha çox kölgə yaratdığına görə suya olan tələbatın azalmasına şərait yaradır. Əkin başa çatdırıldıqdan bir ay sonra agrotexniki qulluğa başlanılacaq. Yaz qabağı xəstəlik və zərərvericilərə qarşı kimyəvi mübarizə aparılacaq. Kənd təsərrüfatı bitkiləri əkilən sahələrdə bitki mühafizəsi barədə ətraflı görüləsi tədbirlər barədə məlumatlar veririk. Eyni zamanda müşahidələr aparırıq. Hansı xəstəliklər, hansı zərərvericilər aşkar olunarsa, ona qarşı gələcəkdə aparılacaq mübarizələr və yaxud da ki, həmən vaxtı hansı tədbirlər görüləcəksə, onlar haqqında ümumi məlumatlandırırıq. Masallıda bu mövsüm ümumilikdə 230 hektar sahədə çiyələk əkilməsi planlaşdırılır. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Günel Habilqızı, Xəbərlər. Türkiyə Cümhuriyyəti